Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bu gün 14 sentyabr, müsahibə suallarının izahına baxacağıq. Bildiyimiz kimi müsahibə sualları olub, müsahibə olub bu günlərim və bu günlər bu sualların izahına baxacağıq. İndi gəlin keçirdə olan sualların izahına, görə suallarımızda nələr var. Birinci olaraq sual verib ki, müəllimi əvəz edirsiz? Müəllimi əvəz edirsiz? Yeni suallar var bu gün. Onlara baxacaq. Müəllimə əvəz edirsiz. Şagirdlər israrla öz müəllimini istəyir. i̇stəyir. Şagirdlər israrla, israrla öz müəllimini istəyir. İstəyir. Nə edərsiz? Nə edərsiz? Aha, hansısa bir müəllimdir, hansısa bir müəllimi əvəz edirsiz. Həm amma şagirdlər, ancaq şagirdlər israrla deyir ki, israrla deyir ki, biz öz müəllimimizi istəyirik. Biz öz müəllimimizi istəyirik. Təbii ki, burada indi müəllim müxtəlif səbəblər ola bilər də. Müəllim xəstə ola bilər. Müəllim əgər bir narahatlıqdan dolayı, məsəl üçün xəstə ola bilər və sair. Məsəl üçün müəllim üzürlü səbəbdən deməli dərsə gəlməyə bilər və bu səbəbdən siz müəllimə əvəz etmisiniz. Burada müəllim maksimum dərəcədə səbirli, təmkinli olmalıdır. Deməli, deyərdim ki, səbrlə, təmkinlə şagirdlərə izah edərdim ki, mən həkimlik deməli sizi həmmə müəllimi daha də dəyişməmişəm. Sadəcə mən bir dərslik olaraq Bir dəstəy olaraq sizin müəlliminizə əvəz edirəm. Bir dərsdə, məsəl üçün, bir dərslik, iki dərslik müəlliminiz xəstədir, sizə dərs keçəcək, benim keçəcək. Mən 1-2 dərslik sizə əvəz edəcəm və bir-iki dərsdən sonra müəlliminiz gələcək. Və maksimum dərəcədə səbirlə, bunu gülərüzlən, təmkinlə qarşılamaq lazımdır. Aydındır? Və çox güman ki, 90% bu formada müəllim davransa, şagirdlər də müəllimi də, xəstə olan müəllimi də anlayacaq. Yox, yenə də şagirdlər israrla desələr, məsəl üçün, sualı sizə artıq beləcə fürsət. Sualı sizə, belə deyək də, çevirib israrla desələr ki, "Dalım ki, şagirdlər israrla müəllimin istəyir. Onda nə edirsiniz?" Hə, onda deyərdim ki, yəni yenə də təmkinli olardım, təmkinimi qoruyardım və şagirdlərimi başa salmağa çalışardım. Aha. Davam edirik. Bax belə bir sual var. Layihə əsaslı öyrənmədə, bax bu gün belə bir sual veriblər. Layihə əsaslı öyrənmədə şagirdləri əməkdaşlığa necə sövq edərsiz? Aha Bugünkü bugün verilən belə bir sualı mən sizin diqqətinizə çatdıracağam. Layihə əsaslı öyrənmədə şagirdlərinizi əməkdaşlığa necə sövq edirsiniz? Necə sövq edirsiniz? O əvvəla baxaq görək yoldaşlar, layihə əsaslı öyrənmə nədir? Layihə əsaslı öyrənmə nədir, dəyərli yoldaşlar? Layihə əsaslı öyrənmə müəllim şagirdlərə hansı bir layihəni verir və şagirdlər o layihəni başlayırlar işləməyə. Aha. Bir daha deyirəm, layihə əsaslı öyrənmədə müəllim şagirdlərə hansısa bir layihəni verir. Layihə əsaslı öyrənmədə və şagirdlər o layihəni, layihəni başlayırlar birgə işləməyə. Məsəl üçün deyirəm, e, körpülər texnologiya dərsinə tutalım ki, körpüləri necə qurmaq olar? Belə bir dərsdir. Hə, körpüləri necə hazırlamaq olar? Belə bir layihə hazırlayırlar. Şagirdlər gedib onu araşdıra bilərlər. Bunu elektron formada gətirib sinifdə tətbiq edib təqdim edə bilərlər. Bunla körpülərlə bağlı müəllim şagirdləri təbii ki, burada yönəltməlidir kimə yönəldə bilər? O sahənin bir mütəxəssisinə, yəni o körpü üzrə bir mühəndisə, belə deyək də. Düzdür? Aha. Yəni məsəl üçün bioloji dərsindən insan ürəyinə keçmişəm. İnsan ürəyində olan infarkt xəstəliyi Bunla bağlı şagirdlərə layihə yazmağı tapşırıram. Şagirdlər bu şagirdləri bunla bağlı kimə yönəltmək olar? Şagirdləri bunla bağlı hansısa bir ürək həkiminə yönəltmək olar, ürək cərrahına yönəltmək olar. Həmin bu şagirdlər də gedib bu ürək həkimindən ətraflı məlumatlar alırlar və buradan, belə deyək də, həmin bu ürək həkimindən düzgün istiqamət alırlar və yaxud da internet resurslara yönəltmək olar. Ki şagirdlər burada araşdırsın, məlumat toplasın. Layihə əsaslı öyrənmədə çalışmaq lazımdır ki, plagiatlıq olmasın. Yəni şagirdlər kiminsə hazır köçür məlumatını götürüb köçürüb gəlib sizə danışmasınlar. Və yaxud da gedib köçürüb internetdən nəyisə kopyalayıb gəlib sizə danışmasınlar. Araşdırılmış məsələ lər ola bilər. Sadəcə məsələyə yeni qatqı, öz yanaşmasını gətirməlidilər. Layihə əsaslı öyrənmədə bax budur. Şagirdlər hansısa bir məsələ, həyatdan götürülmüş bir məsələ, şagirdlərin marağına uyğun bir məsələ, məsəl üçün bağlarımı 2 dənə layihə dedik. Bir, məsəl üçün texnologiya dərsinə körpülərin hazırlanması, körpülər sizcə necə hazırlanır? Suyun üzərində necə qurulur? və s. elə axı. Bu da şagirdlərin marağına uyğun Kifayət qədər həyatdan götürülmüş, kifayət qədər şagitlərin marağının uyğun bir məsələ mövzudur. Və yaxud da digər məsələyə baxırıq. Digəri nədir? Məsələn, digərində biz deyirik ki, ə, deməli İnsanda ürəyində infarkt xəstəliyi necə yaranır? Bu da kifayət qədər həyatdan götürülmüşdür, şagirdlərin marağına uyğundur. Bəli, bunu verdik və pul burada şagirdlər araşdırırlar, araşdırdıqlarını məsələn elektron formada, videolar, slaytlar, şəkillər, görüntülər formasında gətirib təqdim edirlər və sərvelə axır. Düzdür? Aha, indi burada məsələ nədir? Şagirdlərinizi burada əməkdaşlığa necə sövq edirsiniz? Layihə əsaslı öyrənmədə şagirdlərimizi əməkdaşlığa düzgün sövq etmək lazımdır tamdır. Bəli, müəllimin işi də şagirdlərlə də çalışmaq lazımdır ki, şagirdlər layihə əsaslı öyrənmədə, əməkdaşlıq etməyi bacarsınlar, əməkdaşlıq etməyi bacarsınlar. Bunun üçün məsələn, birgət, ə, yəni daim həvəsləndirmək lazımdır, motivasiya etmək lazımdır. Hə, deməli, ə, belə deyək də, qrupda hər şagirdə bir iş tapşırıb bunu birgə araşdırmağı tapşırmaq lazımdır və belə olanda şagirdlər də elə Belə deyim də müəllim qrup şiri ruhu yaratmalıdır şagirdlərdə. Ə, əməkdaşlığın mahiyyətini ə, sövq eləm, ə, yəni başa salmalıdır. Bəzən əməkdaşlığın mahiyyəti misal üçün ə, şagirdlərə başa salmır. Yəni başa salmaq lazımdır ki, əməkdaşlıq olanda insan əməkdaşlıq işləyəndə daha çox, ə, belə deyək də, iş ə, əldə olunur və daha çox nəticə əldə olunur. Birdə bir də müəllimlər, sonda əməkdaşlığa görə qiymətləndirmə aparmaq lazımdır. Qrup işində, hə, məsəl üçün Aidan digər yoldaşları ilə az əməkdaşlıq etdi. Məsəl üçün buna görə buna Aidana qiymətləndirmə aparırsan. Amma məsəl üçün Nazilə qrupda qrup yoldaşları ilə daha çox əməkdaşlıq etdi. Baxın, qrup işini qiymətləndirən zaman hər zaman əməkdaşlığa uyğun da qiymətləndirmə aparmaq lazımdır. Əməkdaşlığa uyğun qiymətləndirmə. Əməkdaşlığa uyğun qiymətləndirmə aparmağın özü belə şagirdləri qrup işində əməkdaşlığa sövq etməkdir. Aydındır? Layihə əsaslı öyrənmədə şagirdləri əməkdaşlığa necə sövq edərik? Şagirdlərə ə, deməli müxtəlif tapşırıqlar veririk, qrup işi tapşırıqları veririk və burada əməkdaşlıq ruhu yaradırıq və əməkdaşlığın əhiyyətini şagirdlərə izah edirik. Davam edirik. Növbəti bir sual. Bu gün sual veriblər ki, düzdür, bilirik biz bunu, amma dəfələrlə demişik, formativ qiymətləndirmə haqqında danışın. Bugünkü suallardan formativ qiymətləndirmə Formativ qiymətləndirmə nədir? Formativ qiymətləndirmə haqqında danışın. Formativ qiymətləndirmə gündəlik olan aparılan hər gün gündəlik davamlı olaraq aparılan qiymətləndirmədir. Qeyri-rəsmi qiymətləndirmədir. Nəticəsi jurnalda qeyd olunmur. Formativ qiymətləndirmə şagirdləri hədəfə aparan qiymətləndirmədir. Formativ qiymətləndirmə şagirdləri olduğu yerdən olacağı yerə aparan qiymətləndirmədir. Formativ qiymətləndirmə şagirdləri inkişaf ettirən qiymətləndirmədir. Yəni olduğu yerdən olacağı yerə aparan qiymətləndirmə, inkişaf ettirən qiymətləndirmədir. Formativ qiymətləndirmə deməli rəyyə diqqət olunur formativ qiymətləndirmə. Rəqəmlə yazılmır. Yəni burada 5 4 3 2 1 5 4 3 2 1 belə 3 2 bu qiymətlərdən istifadə olunmur, rəqəmlə yazılmır. Formativ qiymətləndirmə rəylərlə yazılır. Bəli. Bu formativ qiymətləndirmə oldu olduğu yerdən olacağı yerə aparan qiymətləndirmə, şagirdləri hədəfə aparan qiymətləndirmə, şagirdləri məqsədə aparan qiymətləndirmə oldu. Növbəti belə bir sual var idi ki, formativ qiymətləndirmədə Formativ qiymətləndirmədə şagird rəqəmli ə, şagird yox üzr istəyirəm valideyn formativ qiymətləndirmədə valideyn rəqəm rəqəmli qiymət istəsə rəqəmli qiymət istəyir. Rəqəmli qiymət istəyəndə nə deyirdiniz? Deməli, bax biz bildiririk ki, formativ qiymətləndirmə ə, rəqəmlə yox, sözlərlə, rəylərlə verilir. Çağ şagirdin çatışmayan cəhətləri rəylərlə, meyarlarla göstərilir. Meyara müvafiq keyfiyyət səviyyəsini təsvir edən göstərilir. Məsəl üçün gəldirsən ki, bu şagirdəki, hə, məsələləri hər müəllimin köməyi ilə həll edirdi. Məsələn, belə bir formativ qiymətləndirmə səviyyəyə uyğun yazdıq, qiymətləndirmə meyarı verdik. Amma bəzən məsəl üçün valideyn gəlir, səndən rəqəmli qiymət el çəkirik ki mənim övladım məsələn 5 alıb, mənim övladım 4 alıb, 2 alıb, 3 alıb. Mən bunu bilim. Bu bağlılaşılan bir şeydir. Niyə? Çünki valideynlər o yəni rəqəmli qiym özləri, rəqəmli qiymətlərlə təhsil aldığı üçün bunu biraz qəbul etməkdə çətinlik çəkirlər. Bunu maksimum dərəcədə əgər valideyn gəlib sizdən rəqəmli qiymət istəyirsə, biz o meylarlarla qiymətləndirmənin önəmini qiymət dəyəri Aha. Deməli, baxın, mən olsam valideynə deyərdim ki, valideyn, sən e, mən sən övladına 3 verdim, düzdür? Aha. Sən də onu danladın. Hə, e, bil, yəni sən biləcəksən ki, orada çatışmayan iki qiyməti nədir? Hə? 3 vermişəm sənin övladına. Düzdür? Ən yüksək qiymət necədir? 5. Beş. 5-ə çatmaq üçün sənin övladına neçə qiymət çatmır? iki qiyməti e, 4 5 düzdür? Aha. Yaxşı, sən bilirsən burada 4 5 nədir? Şagirdinə istiqamət verəsən ki, get bunu-bunu hazırlaş övladına. Yox, oldu, indi heçəsə yox. Amma mən burada sözlə yazmışam ki, falan şey yaxşıdır sənin övladında, falan şey pisdir. İndi mənim yazdığım meyarara, sözlərə diqqət et. Orda məsələn övladının çatışmayan tərəflərini qeyd edirəm. Bundan sonra valideyn bizdən rəqəmli qiymət istəyər? Əlbəttə ki, istəməz. Deyəcək, "Ay müəllim, sağ olun, Allah sizi var eləsin." Elə sözlə yazım, mən bilim ki, övladımda nə yaxşıdır, nə pisdir, nə çatmır. Rəqəmli qiymətdənsə belə sözlərlə, rəylərlə, meyarlarla, meyarın vaqi keyfiyyət səviyyəsinin təsviri ilə qiymətləndirməniz ən doğru seçimdir. Bəli. Başa düşdünüz nə demək istəyirəm? Maksimum dərəcədə burada valideynlərlə empatiya qurun. Valideynləri başa anlamağa çalışın və valideynlərə düzgün məlumat verin. Və hələ də kanalımıza abonent deyilsizsə, canlılıq videomuzu bəyənin, kanalımıza abunə olun, şərhlərinizi bizdən əsirgəməyin. Sağ olun.